Bütün səmavi kitabların hamısının toplum 412 dənə cümlədə həzrətləyəleyhəssalam deyirəm bunu cəmlədim. O 12 cümlə gör nə qədər mühüm bir cümlədir. Onun biri budur. Uhibbuka <tık o Walter> fa'an fa'anta uhbibni. Ya bən adam. Allah deyir mən səni sevirəm. Sən də məni sevdən nə olar? Allah bəndəsindən xahiş edir. Bizim insafımız olsa bu cümlə bizə kifayətdir. Bu bizə yetər. Bu cümlə bütün bu Ramazan ayı bizim kifayət edəcəyimiz cümlədir. Allah mənə dedi: "Cimran, mən səni sevirəm. Nə olar? Sən də məni sevdin." Mən Allahımı sevsəm günah edə bilmərəm. Mən Allahımı sevsəm pis bəndə ola bilmərəm. Ən yaxşı bəndə olmağa çalışaram. Çünki bilirəm ki, məni sevən bir Pərverdirarım məni ağuşuna alıb Daim nəzarəti mənim üstümdədir. Daim bütün tədbirləri mənə görə tökür. Qarşıma çıxacaq maneələr belə mənim mənfəətim içində. Mən bu zaman narahat olmayacağam. Mən bir şey dua elirəm. Hz. İmam Rəzəli (s.a.) də deyə axı mənə arxayınsan Allah var axı deyirsən. Allah mənim hacamımı qəbul edib sadəcə indi verməyi mənə məsləhət bilmir. Və ya xud heələ məndən danışmaq istəyir. Allah elə məndən razını yaz eləmək istəyir. Bilir ki, o Hazreti mənə verəndən sonra mən 5 ay qəfilətə düşəcəyəm. 5 ay Allahdan uzaqlaşacağam. İstəmir Allahdan uzaqlaşım ondan. Deyir, sev məni. Bu ayı fürsət bilək əzizlər. Bu ayı dəyərləndirək əzizlər. Bu ayı özümüz üçün çox Nəzə həzrət peyğəmbərə istirəm dedi saatları, dəqiqələri qiymətlidir. Həqiqətən bu dəqiqələri özümüzün qiymətli bilək ki, gedər əlimizdən. Bu fürsətlər gedər əldən və bir daha bu fürsətləri biz tapa bilmərik.